Azərbaycanda ilk dəfə olaraq həkim koronavirusdan dünyasını dəyişib. Həkim Zakir Xəlilov aprelin 18-də vəfat edib. Yaxınları onun COVID-19-a yoluxduğunu deyirlər. O, Azərbaycanda koronavirus infeksiyasından ölən ilk həkim sayılır. 67 yaşlı Zakir Xəlilovun Bakı Şəhər Təcili Tibbi Yardım Stansiyasının Yasamal rayon şöbəsində çalışdığı bildirilir. O, koronavirusa yoluxduqdan sonra bir həftədən artıq reanimasiya şöbəsində müalicə alıb, lakin həyatını xilas etmək mümkün olmayıb.